Gəldik çatdıq bu tarixə. Aprelin 22-si. Növbəti həftənin ilk günüdür. Yaşayacağıq, gözləntilər var və s. və ilə axır. Bunları birazdan deyəcəyik. Hələlik... Bugün dünyada yer günüdür. Və bu münasibətlə ağac əkmə kampaniyaları keçirilir müxtəlif ərazilərdə. Amma ümumilikdə hansı hadisələrlə yadda qalıb bugün? Baxaq. Aprel 1724-cü ilin bugünü görkəmli alim filosof, neoklassik Alman fəlsəfəsinin banisi, müasir Avropa fəlsəfə tarixinin ən nüfuzlu nümayəndələrindən, Qərbi Avropada intibah dövrünün son böyük filosoflarından biri Immanuel Kant dünyaya gəlib. Elə hərəkət et ki, sənin hərəkətinin əxlaq qaydası ümumi qanun ola bilsin deyən Kant fəlsəfədə çevriliş etmiş, idraki öz qanunları ilə cərəyan edən fəaliyyət kimi dəyərləndirmişdi. Adı tarixdə 100 ən çox öyrənilmiş şəxsiyyətlər siyahısına daxil edilib. Bu siyahıda adı olan Vladimir İliç Lenin də elə Kantla eyni gündə dünyaya gəlib. 1870-ci ildə Rus inqilabçısı, marksist, publisist, Leninizm nəzəriyyəsinin yaradıcısı, SSR-nin qurucusu olub eyni zamanda. Onun dahi yoxsa iblis olması barədə mübahisələr həmişə gedir. Amma dahi elə dahidir. Nəticə itibarilə dünyanın ilk və böyük sosialist respublikasını qurmağı bacarmışdı. Ən yaxın dostu və davamçısı olan Stalinin onu öldürməkdə günahlandırılmasından tutmuş, kişilərə meyil etməsinə qədər çoxlu müəmmalı məlumatlar var haqqında. Onun həyatı böyük eserinin tarixi qədər dərin və genişdir. Yəni, 2-3 cümlə ilə Lenini anlatmaq sadəcə adına duz salmaq kimi bir şeydir. Birinci Dünya Müharibəsinin ardından Lenin'in yaratdığı bu imperiya İkinci Dünya Müharibəsinin də əsas fiqurlarından olub. Qarabağ müharibəsinin əsas fiqurlarından olan Allahverdi Bağırovun da doğum günüdür bugün. Azərbaycanın milli qəhrəmanı, Qarabağ müharibəsinin şəhidi, Qarabağ klubunun futbolçusu və keçmiş baş məşqçisi idi eyni zamanda. 22 aprel 1946-cı ildə dünyaya gəlib. Ağdamda ilk müdafiə dəstələrinin yaradılışında iştirak edib. Ən yaxın dəstəkçisi olan qardaşı evinin önündə qətlə yetirilir. Bundan sonra saqqal saxlayır və birlikdə yaratdıqları batalyona rəhbərlik edir. Onu ən çox sarsıdan Xocalı faciəsi olur. Onun səyləri sayəsində 1003 Xocalı əsri ermənilərdən xilas edilir. Məhz onun köməkliyi sayəsində Çingiz Mustafayev faciəni lintin yaddaşlarına köçürür. 1992-ci ildə Naxçıvandan Ağdama qayıdarkən avtomobili minaya düşür. 22 apreldə dünyasını dəyişənlərdən biri də Amerika Birləşmiş Ştatlarının 37-ci prezidenti Richard Nixon idi. 1994-cü ildə vəfat edən Nixon, SSR-yə səfər edən ilk Amerika Birləşmiş Ştatları prezidenti idi eyni zamanda. 1972-ci ilin seçkilərində də qələbə qazanan Nixon həm vitse-prezident, həm də prezident vəzifəsini iki dəfə tutmuş yeganə şəxsdir. Onun hakimiyyəti dövrü Çinlə əlaqələrin yaxşılaşdırılması, SSR ilə strateji silahların məhdudlaşdırılması barədə müqavilənin imzalanması, AY proqramının uğurla başa çatması və Vyetnam müharibəsinə son qoyulması ilə xarakterizə olunur. Richard Nixon istifa vermiş yeganə Amerika Birləşmiş Ştatları prezidentidir. Bugün ad gününü qeyd edən siyasətçilər arasında Avropa İttifaqı Şurasının prezidenti Donald Tusk'ın da adı var. Avropalı siyasətçi 1957-ci il təvəllüdlüdür. Bizdə isə əməkdar artist Ədalət Şükürov doğum günü tortunu kəsəcək. Sənətçi 1966-cı ildə dünyaya gəlib. Səhərəcən pəncərələ, baxan mənəm mən. Səhərəcən humanını oxuyan mənəm. Səhəri gözlərimlə, atan mənəm.